Azərbaycanda səfərdə olan Rusiyanın hərbi eksperti Milli Müdafiə jurnalının baş redaktoru Yiq Karoçinka ilə Bakı biznes mərkəzində görüş keçirildi. Rusiya Azərbaycanın ərazi bütövlüyünü tanıyır, bu barədə bir neçə dəfə danışılıb. Azərbaycanın ziyalıları və media nümayəndələri ilə görüşən Yiq Karoçinka ona ünvanlanan suallara cavablandırdı. Nas отличное отношение с Азербайджаном в сфере siyasəti, iqtisadiyyatı, mədəni əlaqələri. Tədbirdə çıxış edən Yiqaroçenko bildirdi ki, Azərbaycanın hərbi zəfəri 2020-ci ilin ən böyük hadisəsidir. Müharibənin nəticələri təkcə Azərbaycanın nüfuzunu deyil, həm də ədalətli olduğunu nümayiş etdirdi. İ prezident Putin i prezident Əliyev ik sıxlayır çox yaxşı şəxsi, insani münasibətlər. O, Qarabağ məsələsindəki mövqeyinin rəsmi Kremlin baxışı ilə üst-üstə düşdüyünü və Azərbaycanın ərazi bütövlüyü prinsipindən irəli gəldiyini qeyd etdi. Ekspertin fikrincə, Qarabağ müharibəsini pilotsuz uçuş aparatları yox, insanlar qazanıb. Короченко Azərbaycana... bildirdi ki, bu müharibəni xalq və prezident qazandı. Azərbaycanın Qarabağ müharibəsindəki qələbəsi qanuna uyğun oldu. И справедливость в этой войне была на стороне Азербайджана. журналист Сядет Кадрова Точку зрения правды, правды и справедливости.